Mən Məmmədov Mövlud Məmoğlu, Xaçmaz rayon sakiniyəm. Mən əvvəllər 2012-ci ildə Sədərək Binək ticarət mərkəzlərində Dağıstan vətəndaşlarına aid olan yükləri qablaşdırıb, onlar üçün işləmişəm, onlarla işləmişəm birlikdə. Yükü Dağıstana göndərirdik, çörək pulu ailəmizə qazanırdım. 2016-cı ildə Rusiyanın, Türkiyənin münasibəti pozulandan sonra həmin yüklər də Türk mal yükləri idi. Deməli, mənim bir tanışım Abdullayev Gülcənnət Xəsəyur şəhərindən, Rusiya vətəndaşı. O həmişə apardığı geyim əşyaları, tərliklər, tapçıqalar aparırdı. O bir gün 2016-cı ildə mənə rastlaşaraq mənə bildirdi ki, mənim 96 min dollarlıq yüküm var İstanbul şəhərində. Onu gətirmək lazımdır. Onu eşitmişəm, gizli yoluna gətirmək mümkündür. Mən dedim, mənim bundan xəbərim yoxdur. Ancaq mənim köhnə tanıdığım adam var. Bir nəfər tamojnada həmişə belə tamojnaların içində işləyir, yüklər çıxartır, levu yüklər, belə işlərlə məşğuldur. Mən ona məsləhətləşərəm, onun da adı Səfərdir. Səfər o Səfər. Mən Səfərlə rastlaşdım, soruşdum, dedi ki, hələ mənim gördüyüm iş budur. Mənim elə o, hələ o mənim işimdir. Mən onu həlləyə bilərəm. Mən də Gülcənnətə zəng elədim, dedim, belə bir adam var. Yükü gətirməyinə, tamojdan çıxartıb, aparıb, Xəsəyurda evəcə çatdırmağına boyun alır, razılıq verir. O da mənə İstanbulda adres verdi, dedi, gedərsiniz maşınla belə bir adresə, ora çatanda zəng eləyərsiniz, mən deyəcəm, yükü verəcəklər sizə. Mən də gəldim Səfər o Səfərə, dedim, Səfər o Səfər mənə tir şofirinin nömrəsini verdi. Dedi, bu maşına zəng eləyəcəksən, o bizim maşınımızdır. Bizim yüklərimizi bu maşın gətirir. Sürücü də adı da Niyaməddindir. O Niyaməddinin maşını nömrəsini verdi, mən zəng elədim. Niyaməddinlə danışdım. Niyaməddin mənlə danışıq eləyəndən sonra pul verəcəksən 3000 dollar aparmağına, sonra dokument düzəltdirməyinə 1000 dollar. Boşum bir yerdə Niyaməddin məndən 6000 dollar pul alıb, yükü vurub gətirdik. Ondan sonra məndən Səfər o Səfər hissə isə məndən 24 min dollar aldı təzədən. 30 min dollar məndən pul alıblar Səfər o Səfər sürücü ilə birlikdə ki, yükü aparıb çıxartacaq. Yükü heç dövlətə köçürtdülər, çıxartmadılar. Sonra da Anar Hacıyev, Aydın Əliyevin qayını. Hansı Aydın Əliyevdir? Kömürlük İdarəsinin 2016-cı ildə Baş Kömürlük İdarəsinin rəisi Aydın Əliyev. General Polkovnik, onun qayını Anar Hacıyev. O mənə Səfər o axırıncı dəfə mənə dedi ki, 15 min dollar verəcəksən, mən Anara verəcəm, malı çıxartacaq. Sonra da məndən də alır 15 min dollar, Abdullayev Gülcənnət, həmin malın sahibi, ondan da 10 min dollar təzədən alır, yükü də İstanbuldan yükləyib gətirəndə mənim adıma yükü dokumentləşdirmirlər. Ya da Gülcənnətin adına yükləşdirmirlər. O dokumenti yazırlar sürücünün adına. Yükü sürücünün adına yazıblar. Dokumenti alınır sürücünə. Onu gəlib Səfər o Səfərlə, Anargilinə malı dövlətə köçürtüblər. Dövlətə köçürüb kompensovat eləyiblər dövlətə. Ondan sonra bir fəhlənin adına, fəhlənin səs yazısı var. Abdullayev Gülcənnətdə səs yazısı var ki, 38 min dollar pul verəcəksən, yükü, levi, gizli yoldan verəcəksən, mal üçün kompensovat olunmuşdur, keçmişdir dövlətin şotuna. Gücərinə də gəlir 38, deyir, ondan 1000 dollar mənə çatacaq, mənə fəhləyəm. O fəhlənin səsi də var, səs yazısı da var Gücərinətə. 1000 dollar mənə verəcəksən, 37 min dollar onlara verəcəm. Gücərinə də 38 min dollar verir, həmin yükü alır. Sonradan mən nəsə, öz sağlamlığım barəsində biraz xəstəliyi ilə tutuldum, başım qarışdı. Mən heç nə istəyənmədim. Nə vaxtı zəng edirdim səfərdən, pul istəyirdim, deyirdi, həll olunacaq, düzələcək, pulunuzu çatacaq. 2021-ci ildə mən Səfər o Səfərə dedim, artıq mən 2 ildir onkoloji xəstəyəm. Mədəmi əməliyyat edib götürüblər, xəstəyəm. Mən
Mənim də iğne derman almağa imkanım yoxdur. Mən borcun içində, mənim pullarımı ver. Hatta bu 5000 dolar ver mənə. Yani 5000 dolarım mənim səs yazımda var. Oğulları, obrusları daha hiç adını durdu. Biz bu sıra için o 5000 doları ver mənə. O mənə qayıdı bilir ki, mən sənə pul vermeyeceğim, get kime istiyorsan. Dilen qorxum da yoxdur. Heç kəsdən de qorxum yoxdur. Hətta onun qardaşı Səfərov Rəfail mənə dedi ki, bizim Daxili İşlər Nazirliyində həm yerlilərimiz var, qonşu kəndçilərimiz var, qohumlarımız var, generallar var, neçə dənə general. O generallar kimdir, mən bilmirəm. Adlarını deməyiblər mənə. Deməli, mən 2021-ci ildə mən ərzənə müraciət etdim Xaçmaz rayon prokurorluğuna. Oradan işə baxdılar, dedilər, bu işi əvvəli görülüb Qusar rayonda. Verdilər Qusara. Qusar da dedi ki, bu işi axırı olub, pulun axırı, əvvəlin vermişsiniz SDK deyilən tamojunda. Axırıncı dəfə pulları siz vermişsiniz Yasamal rayonda. Bu işi göndərir Yasamal rayonuna. Axırıncı dəfə 15 min doları mən Yasamal rayonunda Chevrolet magazini var. Onun üzbəüz, yanımda bir cavan uşaq da vardı qonşu. Onun yanında 15 min doları vermişəm. Dedim Səfər Ruje, mən 30 min dolar sənə bu xərcim çıxır. Bu pulu mən necə alacağım, birdən malı çıxartmasın. Dedi, narahat olma yenə. Anar Hacıyev, Aydın Əliyevin qaynıdır. O mütləq o malı çıxartacaq, sən arxayın ola bilərsən. Sən 30 min dolar xərç etmisən, həmin 30 min doları mən də Abdülev Gülcənnətə deyəcəm, sənin pulu versin. Əlavə insanə nə hörmətlə zəhmət qadırım, mən zəhmət haqqı istəmirəm, öz pulumu istəyirəm. Demək, bütün bu subutlar, şahatlar, ya, dekabrın 30-unda material gəldi çatdı Yasamal rayon polis idarəsinə. Yanvar ayında məni dəvətlədilər ora, götürdülər polis idarəsindən, verdilər müstəndik, mayor, Pərviz Əsədzadəyə. Pərviz Əsədzadəyə verdilər. Pərviz Əsədzadə məni necə lazım qarşıladı, mehribancasına, hətta onun Aslanov familiyəli, Aslanov adı yadından çıxıb, Aslanov familiyəli onun rəisi var idi. Polkovnik leytenant. O da pensiyaya çıxdı. O da qarşıladı, apardı onun yanına da Pərviz Əsədzadə mənə dedi ki, sən arxayın ola bilərsən, sənin köməkliyi çox, xəstə adamsan, bilir onkoloji xəstəsən, onu sənin cinayət işi açdıracaq, sənin pulu veriləcək. Mənə necə lazım, neçə dəfə mənlə qarşılanıb, həmişə yaxşı qarşılayıb. Sonra məndən sonra neçə dəfə mənlə görüşməyinə baxmayaraq, ondan bir dəfə səfər, mən ona da bildirdim ki, Pərviz Əsədzadəyə. Bəs mən eşitmişəm ki, onun qardaşı mənə deyib ki, bəs Daxili İşlər Nazirliyində generallar var. Adların da deyim ki, qardaşı. Bəs onun qardaşı deyib ki, bəs qohumlarımız var. Özü də səfər deyib ki, yaxın qohumlarımız var. Bir də ki, bəs bizim problemimiz yoxdur heç nidə. Polis idarəsindən bizim çəkinən yerimiz yoxdur. Biz heç nidən, heç kəsindən qorxmuruq. Bu sözü də mənə həmişə dəfələrlə deyib. Səfər də deyib. Onun qardaşı Rafael. Rafael Ford şoför idi, mənim yükümü aparırdı. Pasiyanı Dağıstanlıların yükünü aparırdı. Mən də onu 2012-ci ildən tanıyıram, onun qardaşında. Mən də demək, Səfərov, Pərviz Əsədzadə, Səfərov Səfəri qarşılayandan, onunla görüşəndən sonra, o mənə qarşı, onunla görüşəndən sonra təkrar məni çağırdı, məni otağın içində hədələdi. Onun rəisi də məni də hətta hədələdi. Sənin üçün, səndə günahlar çoxdur. Sənin üçün cinayət, sənin üçün. Onun üçün cinayət açılacaq, sənin üçün də açılacaq. Sən elə bilməkdən, sən elə belə buraxılacaq. Dedim, mən neynəmişəm, mənim günahım nədir? Mən ərzənin şikayət, mən neymişəm? Neysə, bu Əsədzadədən götürdülər məni prokurorluğa, Yasamal rayon prokurorluğuna. Elman Süleymanova, Elman Süleymanova müraciət elədim. Mən Pərviz Əsədzadənin istəmirəm müstəntiqini mənim işimi aparmağı. O düzgünü aparım. Ondan adlar verdilər Azər İsmailzadiyə. Kapitan polisə verdilər ona. Məni çağırdı, o da mənə mehribancasına görüşdü, aldı. Görüşdü, elədi,
izahatımı aldı. Abdullayev Gürcenet'i çağırdılar. Perviz Əsədzadə da almışdı ondan izahat. Azər İsmailzadə da aldı ondan izahatı. İzahatı aldı. Alandan sonra mənim yanımda Abdullayev Gürcenet'ə dedi ki, mənim zəhmət haqqım 5 manat pul deyir. 5 manat pulu verəcəksən. Abdullayev Gürcenet dedi ki, 5 manat, məndə manat yoxdur. Məndə dollardır valyuta. Bir də rubldir. Rubl azdır, dollar verə bilərəm. Nə qədər eləyir? Dollardır. Özü dedi ki, 300 dollar. Dedi, onda yoldaşım aşağıdadır, gedim alım, götüm gəlim. Düşdü, dedi, ged al. Getdi, aldı, getirdi, 300 dolları verdi, mənim yanımda verdi 300 dolları Azər İsmailzadəyə. Sonra da Azər İsmailzadə pəncərənin ağzında, belə pəncərənin ağzında deyənib xeylaq telefonla danışdı. Danışandan sonra gəldi, dedi ki, mən prokurorla danışdım. Prokuror dedi, bu işi cinayət işi açılmağından ötürü, bu pulları bunlara çatırmaq üçün 10 min manatı, əvvəlcədən 10 min manat pul verilməlidir. Sonradan vəkil gəldi, bizim İlqar Rüstəmov. İlqar Rüstəmov mənim vəkilimdir, həm də Abdullayev Gürcənətin vəkilidir. Gəldi, girdi, dedi ki, heç bir söz demədi, dedi, gəlin, çıxaq on bayraq. Abdullayev Gürcənətə dedi, 300 dolları nə haq vermişsən? Birinci, verməyidim. Ged al günə. İkinci də ki, 10 min manatı niyə verməlisən 10 mini? Cinayət işi qanunla, bəyəm o qanunla sənə çək verir ki, 300 dollar vermişsən və yaxud 10 min manatı verəcəksən. Dedi, yox, ley bu prokuror sözləyir, prokuror çox naqlı. Hələ söhbət yoxdur, vermə. Ondan sonra dəfələrlə Azər İsmailzadə mənə rastlaşırdı, həmişə deyirdi, 10 mini verməsin, pul almayacaqsan. Ondan sonra Gürcənlə dəfələrlə müraciət elədi ki, Azərə İsmailzadəyə 300 dolları vermədi. İndi də soruşa bilərsiniz ondan, verməyib, qaytarmayıb Azər İsmailzadə. Ondan sonra biz prokurorla müraciət elədik. Müraciət eləyəndən sonra prokuror götürdü, həmin bu materialı verdi başqa bir müstəndiqə. Polkovnik Lentinat, Vüsal Şahbazova. Polkovnik Lentinat, Vüsal Şahbazova. Vüsal Şahbazovla mən görüşəndə məni çağırdı izahat almağa. O, hətta ayağa qalxıb mənim əlimlə görüşdü, necə lazımdır, mehribancasına. Narahat olmaq ilə biz köməkliyi əlimizdən gələni eləyəcəm. Mən qanununu işləyirəm, düzgünü işləyirəm. Mən çox sevindim, həddindən artıq çox sevindim. Üstündən bir ay keçdi, mən zəng ilə soruşdum, bu söhbət nə yerdə qaldı bu material? Dedi, prokurorluğa gedib material qayıtıb dala. Ancaq cinayət işi açılmır. 80% cinayət işidir, onu prokurorluq açmalı da açılmıyıb. Mən prokurorluğa müraciət elədim. Niyə açılmır? Dedi, vaxt gələcək, vaxtı gələndə açılar. Dedim, nə vaxt gələcək? 8 aydır. Uşaq, mən gedirəm, gəlirəm, mən xəstə adamam, onkoloji xəstəyəm. Mən istidə, yağışda, soyuqda, qaçmanızdan bura Bakıya 200 km yolda ki, yaxşı dögür. Mən əziyyət çəkirəm. İğnənə, dərmanla malicə olunam, şuanla alıram, ximiya alıram, mən pisdir vəziyyətim. Mənə dedi, narahat olma. Mən sonra ictimaiyyətə verdim, ictimailaşdırdım ki, mənə baxmırlar. Ondan sonra ictimaiyyətdən baş prokurorluğa müraciət olunub, baş prokurorluqdan müraciət olunub Yasamal rayon prokurorluğuna. Yasamal rayon prokurorluğu məni təcili surətdə çağırdı. Çağırdı ki, bəs gəl yenə, suru üçün gəlməlisən bura. Mən də getdim. Elman Süleymanov şəxsən özü məni qarşıladı. Onun yanında köməkçiləri, mavini. Dedi ki, sən nə ictimailəşdirməlisən? Onun cinayət işini açmalıydım mən. Dedim, bu ictimailəşdirmək dedim, 8 ayda niyə açmırdınız? Ona görə də açmadınız, mən dilədim. Bu nə vaxt olub? Avqust ayında. Avqust ayında. Sonra bu sentyabrın əvvəli, avqustun axırı sentyabrın əvvəli. Artıq bir aydan artıqdır. Bir aydır. Demək o, bir aydır. Bir ay bundan qabaq, səhərsi üstündən bir saat keçəndən sonra mənə müstəndiq zəng elədi, hətta mənə bir sevincək bir məsələci çəkdi ki, kinoğu var, Azərbaycan kinoğu eşitmirsən, atasını, oğlunu axtarır, dostunu rast gəlir, deyir, yox, deyir, ata sevin, deyir, oğlun qayıtıb gəldi, deyir, belə bir sevincək. Gözün aydın mənə dedi ki, cinayət işi açılıb, hər şey yaxşı olacaq, sən pulları olacaqsan, mən də sevindim, həqiqətən. Dedi, mən də səhərsi günü durdum, getdim,
Dedim doğrudan diyor göz açılıp geldim. Hakikaten sorusunda bu mənim elə mehribancasına görüşmək necə lazımdır? Arxayın elədi məni çıxdım getdim. Düz bir həftə bundan öncə, bir həftə bundan öncə, keçən həftənin birinci günü. Demək, mən getdim Yasamal rayonuna polis idarəsinə ki, öyrənim görüm vəziyyət nə yerdədir. Amma bir söz də deyim ki, mən demək, müstəndiklərin hansıyla görüşəndə hamına da demişəm ki, axırıncı bu Vüsal Şahbazova da dedim, səfər səfər olun. Qardaşı da deyib, özü də deyir. Onların deməli, Daxili İşlər Nazirliyində generallar qohumları var. Yaxın dostlarıdır, qohumlarıdır, həm kətçilərdir, həm yerlərdir. Yaxın adamları var. Onları adlarım mənə deməyib. Ancaq xəbərdar edirəm ki, köməkli deyəcəklər. Əgər elə bir söhbət olsa, mən bu başlar. Bir də ki, 90-91-ci ildə, 92-ci ildə Seyfəddin prokuror. Xaçmaz rayonunda işləyəndə, bizdə Xaçmazda işləyəndə. Deməli, Yasamal rayonunun prokuroru onun yanında müstəndiq də işləyib. Prokuror özü mənədir ki, onun yanında müstəndiqsəm. Həmin Seyfəddin də, Seyfəddin də keçmiş prokuror. Deməli, səfər səfər olun, BBC qızının yoldaşıdır, yaxın qohumudur. Onların prokurorluğunda da deyib, bizim bir dənə səfər səfər olun deyib, mənim bir nə? Prezidentdən başqa Seyfəddin bütün prokurorlara müraciət eləməyə imkanı var. Zəng eləməyə, gedib müraciət eləməyə, niyə isə bir işdən ötürü. Bizim hər tərəfdən hər şey bağlıdır. Demək, bir həftə bundan qabaq, səfər səfər olunan Vüsal Şahbazov görüşəndən sonra, səhərsi günü, üstündən bir gün keçəndən sonra mən getdim vəziyyətdən öyrənməyə. Nə yerdədir vəziyyət? Mən içəri girənimiz Vüsal Şahbazov məni elə qarşıladı, elə hədələdi məni. Elə bir ki, mən bir nəsə böyük bir cinayət iş görmüşəm. Tamam başqa adam oldu. O mənə acıqlı-acıqlı dedi ki, sizənin içində cinayət işi açılacaq, sən elə bilməkdən ki, sənə hər şey, sənə heç nə, heç kəs heç nə, sənin üçün qanuni şəkildə eləyəcəm, cinayət işi açacağım sənin üçün, sənin üçün günahların çoxdur. Dedim, mən nə inəmişəm, kimi allatmışam, görəcəksən, mən sənə subut eləyəcəm, nə inəyəcəm. Dedim, nə oldu? Sən dürənləri mənim, başqa cür danışırdın, başqa cür rəftardaydın, səfər-səfər onunla görüşən kimi, tamam, başqa adam oldu. İndi mən ictimaiyyətdən, prokurorluqdan, baş prokurorluqdan, xahişim odur ki, baş prokurorluqdan, bu işi, bu mənim bu işlərimi, bu materialı daxili işlər orqanlarından götürülsün tam. Heç bir polis idarəsinin baxmağını istəmirəm. Ona görə ki, hansı bir polis idarəsinə, daxili işlər nazirliyinə bu material getsə, serumdan səfər səfərinin xeyrinə olacaq. Ona görə mənim pulum verilməyəcək. Elə iləyəcəklər, onlar günahındır mənim üstümə, naburad yıxarlar. Onlar hər şey deyə bilərlər. Mənim onlara subutlarım var, şahidlərim var, həssas yazılarım var. Ona baxmayaraq, məni, müstəndiklər məni hədəliyirlər, qorxuturlar. İndi malın sahibi, Cənnət Abdullayevə dediyiniz adam, indi hal-hazırda Azərbaycandadır yoxsa? Xeyr, Dağıstandadır. O bir də hal-hazırda, o da gəlmək istəyir. Yolun bu qiymətli, samolotun olmadığına görə o çətinliyi keçirdir gəlməyə. O iki dəfə Moskvaya gedib bilet almağa ala bilməyib. Heç yerdən bilet alıb gələ də bilmir. Onun anar-anar evin, onun da səs yazılığı var, onun da subutları var, hər şey var. Subut, şahat, hər tərəfdə səfərdə səfər odan var, anardan var, anar Aciyevin subutları var, Yücənnətdə necə pul alıb, necə... Kim verib anara pulu verən Kərəm müəllimdir, işləyir. O da subutu var. Siz dediyiniz, yəni ictimailəşdirmədən mətbuatda da tanış olduq. Orada göstərilir ki, yəni prokurorluq məlumat yayıb ki, Anar Hacıyev və Səfər Səfərov barəsində cinayət mədəni... Bəli, 178.2. Cinayət işi var. Bəli, mənə bildirdilər ki, 178.2 cinayət işi başlanılıb. Ya onlar 2 ildən 5 iləcən həbs gözlənəcək ya da pulu veriləcək. Pulu verilməsə həbsə girəcək. İndi mən ancaq baxıram, görürüm ki, heç bir burada səfər səfər o nə həbis, 30 min dolar yeçir ki, onlar mənə 30 köpüyü də vermək istəmirlər. Ona görə ki, müstəndiq
hal-hazırda fakt subut mənim üstümə hücum edir. Səfərə mən zərər çəkmiş, mən şikayətçi, məni günahkar çıxardır. Mən xahiş edirəm. Artıq dərəcədən, ictimaiyyətdən xahiş edirəm. Prokurorluqdan, baş prokurorluqdan xahiş edirəm. Mən ərzənlə müraciət edəcəm baş prokurorluğa. Mehriban xanıma müraciət edəcəm. Prezidentimizə, möhtərəm prezidentimizə xahiş edəcəm ki, mənim daxili işlər orqanları mənim bu işimə baxılmasın. Prokurorluqda müstəntiqlər də var, prokuror bu qoy prokuror idarəsində baxılsın mənim bu işlərimi həll etsinlər.